Hələ ötən əsrin bu illərində Bakı küçələrinin rəngi tam fərqli idi. Söhbət təkcə binaların fərqliliyindən getmir. Şəhəri bəzəyən həm də insanlar da axı. İnsanların geyimi, davranışı da şəhərə xüsusi rəng qatır. Xüsusilə də qadınlar. Dünyanın qadın üzünə işıq düşərsə, heç bir küncü, heç bir bucağı qaranlıq qalmaz. Nura bələnər. Ona görə ki, insanlığın qadın üzü gülərsə, körpələrin gözü yaşlı olmaz. Gülüşləri, qəhqəhələri dünyanı cənnətə çevirər. Zira qadın bətnində təkcə dünyaya gətirəcəyi körpəni yox, bəzən bütün bir sağlam cəmiyyəti daşıya bilir. Qadının geyimi, gülüşü, danışığı, nəvazişi, mərhəməti, zəkası... Heh, çox sadalamaq olar. Hə, geyim dedim, 100 il öncə cəmiyyətimizdə qadının geyimi necə olub, nə rəngdə olub? Qara çadra. Və sonra şəhərin rəngi dəyişdi. Bu məqamda Cəfər Cabbarlının Sevil əsəri yadıma düşür. Bir də oxuyub yaddaşımı təzələmək istəyirəm. Sevil əsəri azadlıqdan bəhs edir. Deyirlər ki, azadlıq dərk olunmuş zərurətdir. Çox ağıllı adamlar qalaq-qalaq ağıllı fikirlər səsləndiriblər azadlıq haqda. Əcəba, gerçək azadlıq varmı? Azadlığın universal, aksiomatik tərifi varmı? Məncə, sevili mühitindən ayırmaq mümkün deyil və Cəfər Cabbarlı bunu 20-ci əsrin 20-ci illərində
yazıb və 28-ci ilin oktyabrın 29-unda o tamaşaya qoyulub. 3 gün sonra noyabrın 2-sində ədəbi məhkəməyə cəlb edilib həmin əsər. Və ədəbi məhkəmədə bu ilk tamaşasından sonra bunun üzərinə gedib. Yazıçılar, tənqidçilər, ədəbi müxbirlər və çox böyük ittihamla qarşılanıb. Aha. Ədəbi məhkəmələrdə sevili ittiham edənlərin çoxu ayrı-ayrı detallardan yapışıb, ayrı-ayrı söz və ifadəni kontekstdən çıxardıb və ittiham edirdilər. Və onların içərisində mən adlarını da çəkə bilərəm. Məsələn, Əlsəttar İbrahimovun bununla bağlı çox sərt həmin dövrdə məqalələr vardı. Ancaq mən bir məsələni xüsusi vurğulamaq istəyirəm ki, Sevil çap olunmadığı üçün həmin dövrdə birbaşa tamaşadan, teatrdan cəmiyyətə yayıldığına görə dramaturqun rəmzi mənalar daşıyan söz və ifadələri teatrda öz əksini tapmadığına görə müəyyən belə deyək, tamaşaçılar arasında narazılıqlar var idi və bu özünü o dövrün mətbuatında son dərəcə açıq və sərt özünü büruzə verirdi. Əgər konkret sizin sualla bağlı Sevilin belə deyək, o dünya görüşünə, onun elətdikləri hərəkətlərin mühitlə əlaqəli olub-olmaması ilə bağlı məsələni nəzərdən keçirdikdə biz görürük ki, şübhəsiz ki, Sevilə mühitin, cəmiyyətin təsiri son dərəcə güclüdür. Bu bir mənalıdır. Sevil obrazı bu dialoglarda biz baxırıq ki, deməli, ailəsinə bağlı, həyat yoldaşını sevən, həyat yoldaşına bir vəfalı olan, onun bütün qüsurlarını müsbət müstəvidə yozan, öz xeyrinə yozan, ailə ilə bağlı bunların... Ümumiyyətlə, Azərbaycan qadını Sevilin simasında zaten bir fədakar bir qadın kimi. Sevil... Fədakardır, bəli, dözümlüdür, hər bir, hətta haqsızlığa dözümlülük nümunəsidir. Və bunun, belə deyək, təhsilinə kömək etməklə gülüş Sevilin, onun gözlərini aşmaqla, qardaşının heç də vəfalı, ona qarşı vəfalı olmadığını diqqətə çatdırmaqla, əslində Sevilə çox o informasiyalar ötürür və onun gözünün açılmasında mühüm rol olur. Bütün bunların içərisində o qonaq deyilən xanım gəlir və Dilya açıq-saçıq geyimli, Parisdə bir maniken kursunu bitirmiş bir obrazında bu ailəyə daxil olur və balaş tapşırır ki, sən bu çadri ilə, bu geyimlə, bu görkəmlə əl-ayağa dolaşma və otaqların birində deməli, otur günan, gizlən, görünmə. Ancaq bu çağırılanda Edilya açıq-saçıq geyimdə, Sevil çarşaflı, bunlar müxtəlif qapılardan çıxır, üz-üzə gəlir, əsərdə hər kisi qışqırır. Deməli, Edilya çarşaflı qadına qarşı öz həyacanını biruzə verir və yaxud çarşaflı Sevil Edilyanın bu açıq-saçıq bu evdə görünməsinə son dərəcə hiss və həyacanını biruzə verir. Və beləliklə, deməli, maraqlıdır. Bax, 20-ci, əsrin 20-ci illəri iki azərbaycanlı xanım, biri açıq-saçıq, biri çarşaflı və 21-ci əsrin 20-ci illəri yəni biz həyatda bugün həmin mənzərə ilə tez-tez rastlaşırıq. Bu 100 il arasındakı fərq buradadır ki, o zaman o iki xanım, tam fərqli geyimdə olan xanım, bir-birini heyrətlə, həyəcanla, dəhşətlə qarşılayır. Bu günləri isə bizdə fərz eləyək o xanımlar məclisdə, iş yerində
bir-birini çox belə rahatlıqla başa düşür və qarşılayır. Balaş ki, Edilyanı belə də əlin belindən tutub, əlindən öpəndə falan eləyəndə bu möhkəm sarsıntı keçirir. Bu artıq ailə qutsallığına qarşı bir xəyanəti görür və duyur. Sevil bax o məqamdan dəyişməyə başlayır. Biz Sevili Edilya ilə görüşünə nə qədər ki Sevil tamam fərqli bizim belə deyək ailələrdə, bizim cəmiyyətimizdə ailəyə sədaqətli olan, dözümlü olan, ailənin bütün yükünü çiynində çəkməyi bacaran, hər cür fədakarlığa hazır olan bir obrazdan, deməli, xəyanətlə üzləşən və xəyanət nəticəsində dəyişilən bir xanım obrazını görürüm. O gəlir, deməli, öz evinə, öz evinə gələndə istəyir ki, oğlunu görsün, bu soyuq nəticəsində huşunu itirir, qalır və deməli, onu evə gətirirlər. Bunu Edilya da görür, deməli, Balaş da görür, Gülüş də oradadır və biz bu özünü mədəni, özünü Avropa mədəniyyətinin bir nümayəndəsi hesab edən bu Edilyanın, bax bu səhnədə onun nə qədər insafsız, qansız, ədalətsiz bir insan olduğunu görürük. O ərinə, Balaşa hökm edir ki, elə bu dəqiqə qolundan tutub Sevili çölə atmaq lazımdır. Yəni, əslində mədəni insan, əslində sivil bir mühitdə tərbiyə alan, bir təhsil alan bir insan insafla yanaşmalı idi. Ancaq burada biz insafdan, mürvətdən, belə deyək, mədəniyyətdən bir əsər-əlamət görmürük. Edilyanın xarakterini ki, analiz etdiniz, zahirən güyə Avropa düşüncəli olan bir insanın amma mənəviyyatdan tamamilə uzaq olması və mənəviyyatı çadralı olan bir insandır. Sevil isə əksinə o məqamdan ki, onu küçəyə atırlar, o məqamdan o artıq pillə-pillə ora gəlirdi. Mənə çox maraqlıdır bu obraz həm də ona görə ki, Sevilin o söylədiyim kimi fədakardır. Ailəsinə fədakarlıqdan bəşəriyyətə fədakarlıq yoluna qədər inkişaf edir və böyüyür. Sevil onun böyüməsi bax bu xəttdə mənə son dərəcə maraqlıdır və mənə həm də maraqlıdır ki, bax bu gün Sevil Azərbaycan qadını üçün mayak ola bilirmi? Nümunə ola bilirmi? İdeala çevrilə bilirmi Azərbaycan qadını üçün bugün? Bu günləri bizim cəmiyyətimizdə fikir verin, nə qədər Sevil adı daşıyan bizim mərd, mübariz, tanınmış, sənətkar xanımlar var, alim xanımlar var, ziyalı xanımlar var. Əslində Sevil, deməli, müsəlman şərqində ideal bir xanım obrazıydı. Ailəyə sədaqətli, milli dəyərlərə vəfalı bir qadın obrazıydı. Və bugünə qədər də əgər bizim ailələrdə qızlarımıza Sevil adı qoyulursa, bu 20-ci illərdən başlayan Azərbaycan xanımlarının mərd və mübariz obrazının nəticəsidir ki, bu günləri Sevil adını ailələrdə çox sevərək qoyurlar və o ad mənə ilə gəlir ki, yalnız abidədə yox, həm də ailələrdə abidiyə çevrilmiş bir addır, Sevil adı və Sevil obrazı. Namus. Nədir namus?
yalnız kadınların taşıyacağı yüktür. Sen her gün bir dəqiqəli zövqün üçün tuş geldiğin her bir kadına göz koyurken kimse sana namussuz demirdi. Lakin biz bir lampalıq neft, bir parçacık, bir doyumluq çörek üçün birine yakınlaştıkta bütün baykuşlar səs-səsə verib dört bir yandan bulaşırdılar. Halbuki sen benim gözümün qabağında bir kadının belinden qucmuşdun. Mən de əlimdə su karşında durup titriyirdim. Sen göz belə qırpmırdın. Bunun adı nədir? Ad bir. Mən sənə doğrudan açıram. Elə bilirdim ki, sən bu illər ərzində dəyişmisən. Yazıq ki, əvvəlki kimi ayaqları qapanacaq bir meşyan, özgəsindən səadət sədəqəsi istəyən bir dilənçisən. Amma mən əvvəlki sevil deyiləm. Mən atılıb tutulacaq bir kukla deyiləm. Mən indi boynumu kişilərin qolları arasında, bu mərhəmət boyunduruğuna, bu çəlik məngənələrinə keçirə bilmərəm. İndi mən həyata qarşı aciz deyiləm. İndi məndə qoç döyüşünə qarşı aslan pəncəsi var. Bugün Azərbaycan qadını azadlığı, onun mahiyyətini dərk edə bilirmi? Azadlığı nədə görür?